Demokratik Qüvvələrin Milli Şurasının sədri Professor Cəmil Həsənli ABŞ-ın Azərbaycanda səfri olmuş 4 şəxs barədə sensasion açıqlamalarla çıxış edib. Ötən gün Qənimət Zahidin proqramında qonaq olan tarixçi alim səfirləri korrupsioner Əliyev rejimi ilə əlbirlikdə suslayıb. Cəmil Həsənli deyib ki, hazırda 4 keçmiş səfirin Stanley Scudero, Matthew Braza, Richard Morningstar, Robert Sekutanın Əliyevin korrupsiya ortağı olmasını bariz göstərən təkzib olmaz faktlar var. Belə ki, onlardan ən qədimi Stanley Scudero səfirlik müddəti Bakıda qurtarandan sonra hətta ölkəsinə qayıtmayıb Azərbaycanda qaldı. Burada biznes qurdu, bir ara onun yapın hansısa rayon təşkilatına üzv yazıldığı barədə məlumat da mətbuatda öz əksini tapdı. O biri səfirlər Richard Morningstar, Robert Sekuta, hazırda ABŞ-da Azərbaycan hakimiyyətinin xalqdan uğurladığı pullarla formalaşdırdığı Caspian Center adlı şirkətdən əmək haqqı alırlar. Daha bir keçmiş ABŞ səfiri Matthew Braza isə Azərbaycan hakimiyyətinin ən korrupsioner şirkəti Sokar üçün işləyir. Cəmil Həsənli əlavə olaraq bildirir ki, Dövlət Departamentində öz əmək fəaliyyətləri başa çatan bəzi yüksək vəzifəli şəxslər də həmin adı çəkilən Caspian Center-dən müxtəlif adlar altında korrupsiya pulları alır. Milli Şura sədri bildirir ki, kim insanları inandıra bilər ki, səfirlər ancaq işdən çıxandan sonra Azərbaycan hakimiyyəti ilə korrupsiya əlaqələrinə keçib. Bu əlaqələrin onlar səfir olarkən də olduğu daha inandırıcı görünür. Tarixçi alimin sözlərinə görə keçmiş ABŞ səfirləri, Azərbaycan müxalifəti, ölkədəki ictimai-siyasi vəziyyət barədə öz ölkə rəhbərliklərinə təhrif edilmiş və Azərbaycan hakimiyyətinin maraqlarına xidmət edən hesabatlar yollayıblar. Səfirlik eyni zamanda saxta müxalifətin, dırnaqarası azad media nümunələrinin yaranması üçün külli miqdarda Azərbaycanda pul xərcləyib. Cəmil Həsənli deyir ki, onlarda bu səfirlərin Azərbaycan hakimiyyəti ilə qaranlıq əlaqələri barədə kifayət qədər şübhələri olub və bugün həmin şübhələrin çoxu öz əyanı təsdiqini tapır. Müsahibənin gedişində Qənimət Zahid də bir informasiya paylaşıb. O deyib ki, keçmiş səfir Robert Sekutanın müxalifətlə söhbətlərini danos formasında Azərbaycan hakimiyyətinə ötürdüyünə dair informasiyaya malikdir. Cəmil Həsənli bunun mümkünlüyünü bildirərək qeyd edib ki, Azərbaycan hakimiyyətinin ən azğınlaşdığı vaxtda, ölkədə repressiyaların şiddətləndiyi dövrdə adı çəkilən səfir başına dəstə toplayıb çimərlikdə təmizlik işi üçün konserva qutuları toplamaqla məşğul olub. Milli Şura sədri keçmiş səfirlərin çirkin fəaliyyətlərinə dair artıq ABŞ-ın yüksək dairələrini məlumatlandırdığını, söhbətləri zamanı qarşı tərəfin bundan utandıqlarını etiraf etdiyini də deyib. O məlumat verib ki, səfirlərin belə çirkin əməllərinin qarşısını almaq üçün ABŞ qanunvericiliyində dəyişiklik gözlənir.